Dünya pəncərəsindən günəşə boylanım mən də bir dəfə. Talih əllərində, bax sinəsində tuşlayıb ömrümü bircə hədəfə, ömür yollarına bir nəzər salıb. Cavabı bu ömrü qiyar istəyən marağım, heyrətim, dilsiz sualım zamanın qoynunda güzar eyləsin. Son anda dil açıb bir söz söyləsin. Mənim bu dünyada nə işim var? Dedim ki, inadlı məhəbbətimlə, ümiddən qanadlı lal həsrətimlə mən də bu dünyaya cəmi bir kərə, bəlkə aça bildim bir daha pəncərə. Mənimlə bir dildə danışanların, mənimlə bir qana qarışanların, uzaq zamanlardan baş alıb gələn, damla-damla axıb gölə çevrilən hikmət dəryasına, söz sərvətinə bircə dəfə sözümlə dolub ruhum. Üstündən tufanlar, sellər ötüşən yurdumun daş yaşlı kitabəsində izindən tanınan bir sətir oxum. Mənim bu dünyada nə işim var? Dünyaya bir addım attım ki bir gün qoşa arzulardan qanadlar taxıb qovuşum bəxtimin tək ulduzuna. Ömrə həvəs verən, həyata günəş, ən doğma bir hissi tanıdım ona. Könlünə bir könül tapşıra bileyim, əlindən bir ömür yaşıra bileyim. Duyğur nəfəsindən aşıra bilim, zaman çiynimdən aşıra bilim. Yoxsa bu dünyada nə işim var? Gəldim bir bağ salıb burada çevirəm. Uğrunda bir sönməz oda çevriləm. Adımı bir elin adına qoşam. Özüm də bu ada qoşulub gedəm. O taylı bu taylı vətən düzündə Araz şairimiz Məmməd demişkən, son anda bir çiçək daş olub gedəm. Yoxsa ki gəldiyin ulu dünyadan bir ömür, bir qarış yer aparardı. Əssalam. Və sonda bu nə gəlişdir? Necə səfərdir? Belə gəlişin tək gedişi vardı. Getdiyin yerlərdən soruşmazlarmı? Sənin o dünyada nə işin var?